Salam, hörmətli tamaşaçılar. İki Sahil İnternet Televiziyasında Sağlam Olaq verişində xoş gördük sizləri. Bugünkü mövzumuz şəxsiyyət pozuntularıdır. Studiyamızın qonağı isə həkim-psixiatr Orxan Fələclidir. Orxan müəllim, xoş gördük. Xoş gördük, sağ olun. Necəsiz Orxan müəllim? Təşəkkür, siz necəsiz? Yaxşıyam, çox təşəkkür edirəm. Orxan müəllim, bizim verilişimiz əsasən psixoloji faktları araşdırmaq, həmçinin psixiatrik problemlərə toxunmaq və hər bir insanın psixoloji və fiziki sağlam olmasına dəstək üçündür. Və bugün həqiqətən bilirəm ki, sizin danışdığınız bu şəxsiyyət pozuntuları mövzusu hər birimizi narahat edir. Çünki hər birimiz az-az məlumatlıyıq bu məsələdən və deyərdim ki, hətta səhv salırıq. Psixoloji problemlərlə şəxsiyyət pozuntularını səhv salırıq. Nədir şəxsiyyət pozuntuları? Şəxsiyyət pozuntusu, yəni psixiatriyada bilirsiniz, yəni bir neçə mövzu var ki, onlar çox qarışıqdır. Yəni diaqnostikası, buna yanaşma üsulları, ədəbiyyata görə fərqlilik təşkil edir. Amma ümumilikdə məhz şəxsiyyət pozuntusu dediyimiz şey, yəni loru desək, eybəcəl bir xasiyyətdir. Xoşa gəlməyən xasiyyətdir. Hansı ki, o xasiyyətə görə özü də əziyyət çəkir, ətrafdakı insanlar da əziyyət çəkir və onun o etdiyi şeylərə görə özündə heç vaxt günah görmür, həmişə ətrafı günahlandırır. İndi biz yəqin irəliləyən dəqiqələrdə onun növlərindən falan danışsa da təbii ki, fərqliliklər göstərə bilər. Amma ümumilikdə, Laura desək, eybəcər bir xasiyyətdir. Şəxsin davranışlarını, şəxsin düşüncə tərzinin onun aldığı tərbiyədən, onun yaşadığı regionun, coğrafiyanın qəbul olmuş etnopsixoloji dəyərlərindən fərqlənməsi ilə, yəni belə ciddi qopmalar göstərən bir problemdir. Yəni misal üçün bir problem var, qarşımıza bir divar çıxdı və biz normal insan nə edəcək? Bu divardan aşmağın yolunu axtaracaq. Yəni ya bir baxacaq orada bir deşik varmı, ya bir pilləkən varmı və yaxud bundan dırmaşa bilərəmmi və yaxud ən pis halda heç biri yoxdur. Divarın dibi ilə gedəcək ki, görüm nə var, qutarar, mən dönüb gedərəm. Yəni dolayısıyla bir problem çıxır qarşımıza və bu problemi həll etmək üçün normal insan fərqli bacarıqlar nümayiş etdirir. Problem həll etmə bacarığı ortaya qoyur. Amma şəxsiyyət pozuntusu insan nə edəcək? O divara bir yumruq vuracaq, o divara bir təpik vuracaq. Təbii ki, o yumruğu təpik vuranda əziyyət çəkəcək, ağrıyacaq, ağrıdıqca daha çox vuracaq. Divarı günahlandıracaq ki, bu divar niyə gəldi, çıxdı bura. Yəni özündə günah görməyəcək, başqa variantlar araşdırmayacaq. Yəni dolayısıyla problem həll etmə bacarıqları da aşağı olur bu insanların və o həmin dediyim misalda göstərdiyim kimi, yəni özündən daha çox ətrafı günahlandırır bu insanlar. Problem həll etməyə çalışmırlar, fərqli düşüncələr, fərqli problemə fərqli yanaşma üsullarını inkişaf etdirə bilmirlər bu adamlar. Gözəl. Yaxşı, bəs Orxan müəllim, şəxsiyyət pozuntularının kateqoriyaları varmı? Var, əlbəttə ki, var. Ümumiyyətlə, bu termin özü qarışmasın deyə bəzi nüanslar var ki, onları deməliyik. Şəxsiyyət pozuntularını köhnə adla, köhnə kitablarda, xüsusən Rus ədəbiyyatında buna psixopatiyalar dedilər, psixopat dedilər, psixopatlar. Amma müasir ədəbiyyatlarda, artıq o textbooklarda psixopat sözü yoxdur və psixopatiya uzağı ən yaxşı halda bizim antisosial tip şəxsiyyət pozuntusu dediyimiz məsələyə biraz uyğun gələ bilər. Amma digər hallarda yox, yəni bu psixopatiya ümumi adı deyil artıq. Yəni bunların hamısına şəxsiyyət pozuntuları deyilər və İnsanlar bəzən şəxsiyyət pozuntusunu şizofreniya ilə qarışdırır ki, bu sanki şizofreniyadır. Adı çünki çox belə vahiməli gəlir adama ki, adamın şəxsiyyəti pozulub. Amma bu deyil. Yəni şizofreniya tamam başqa bir xəstəlikdir. Hətta yeri gəlmişkən deyim, şəxsiyyətin ikiləşməsi belə tamam fərqli bir xəstəlikdir. Bunda şizofreniyadan fərqi var və s. Şəxsiyyət pozuntuları 3 fərqli qrupa bölünür. Ümumiyyətlə, insanları qrupa bölmək, insanları qruplaşmaq, yəni tarix boyu var. Yəni biz həmişə o təməl psixologiya təhsilində nə göstərilir? O sangvini, xolerik, yəni temperament tipləri. Yəni bu da bir əslində insanların növə bölmədir də. Amma bu dediyimiz qruplaşmalar net sərhədləri yoxdur. Yəni bir adamda bəzən 2-3 bir neçəsi özünü göstərə bilir. Təbiindir, biri orada qabarıq olur, amma digərləri belə fərqli göstərə bilər. Amma 3 qrup var. A, B və C qrupu olaraq bölürlər və
A qrupu daha çox belə onlara şübhəlilər deyirlər, B qrupuna qeyri-adilər deyirlər, C qrupuna belə çəkingənlər deyirlər və hər birinin içərisində A qrupunda 3 problem var, B qrupunda 4 və C qrupunda yenidən 3 problem var ki, bunlar bir-birinə həm oxşuyurlar, həm də fərqlənirlər. Və Süleyxan xanım, çox vacib bir məsələni də deyim ki, şəxsiyyət pozuntusuna şəxsiyyət xüsusiyyətləri də ayrı şeydir. Yəni ki, hamımızın bir şəxsiyyət xüsusiyyətimiz var, bizə məxsus, özümüzə məxsus. Fərdiliyimiz var. Bəli, əlbəttə ki, fərdilik var və bu fərdiliklər, bu qəribəlik də deyək adına, təbii ki, indi bizim danışacağımız o şəxsiyyət pozuntusu əlamətlərini oxşaya bilər. Amma oxşaması o demək deyək ki, bu şəxsiyyət pozuntusu. Yəni biz ona pozuntu deməyimiz üçün, məsələn, deyək ki, paranoid tip şəxsiyyətdən danışırıq, adam şübhəcildir, hamıdan şübhələnir. Heç kimə sir vermir, fikirləşir ki, mən nəsə deyərəm mənə. Mənə qarşı, mənə tələ qurallar, mənə qarşı istifadə edirlər. Kimsə mənə sataşır, nə bilim, WhatsApp-da status qoyur, kimsə deyir, bu mənə görə qoydu. Hətta şəkili paylaşır, o bir dəqiqəlik nəsə bir şey var, silir tezki. Hə, tez silir ki, bəli. Bəli, mənə istifadə edirlər mənə qarşı və s. və s. Yəni, bu, indi bunu deyirəm, deyək ki, bu verilişi izləyən bir adam deyir ki, bu məndə də vardır. Yəni, o demək deyir ki, mən paranoid tip şəxsiyyət. Yəni, bu xüsusiyyətdir. Bu onda problemdir ki, bu həddən çox artır, bu adam heç kimdən yola getmir, bu adamın dostu yoxdur, tanışı yoxdur, heç kimə sir vermir, hətta ən doğmalarına belə güvənmir, daim çək-səkə içərisindədir, daim şübhə içərisindədir. Yəni, bu artıq şəxsiyyət pozuntusudur və buna deyirlər paranoid tip şəxsiyyət pozuntusu. Və belə mövzudan uzaqlaşmadan deyim ki, elə bayaq verdiyin sualın davamı kimi də bunu demək olar ki, həmin o A qrupunun içərisində daxil olan xəstəliklərdən biri də məhz budur. Paranoid tip şəxsiyyət pozuntusudur, bəli. Orxan müəllim, bəs çox maraqlı bir məsələyə toxundunuz. Şəxsiyyətin xüsusiyyətləri, bir də şəxsiyyətin pozuntuları bəzən bir-biri ilə qarışdırırlar. Ümumiyyətlə, yəni psixiatriyada xəstəliklər bir-birinə həm oxşuyur, həm də nəyinəsə bir nüansdan fərqlənir. Mənə maraqlıdır ki, bu şəxsiyyət pozuntusu ilə dünyaya gəlirik, yoxsa bunu sonradan qazanırıq? Yox, yəni şəxsiyyət pozuntusu, yəni bu dediyim kimi xasiyyət formasıdır, xarakter formasıdır. Yəni bir insanın şəxsiyyəti, xarakteri nə vaxt formalaşırsa, ondan itibarən bu başlayır artıq. Yəni dolayısıyla 12, 13, 14 yaşlarından itibarən başlayır və həyat boyu davam edən bir problemdir, qalıcı bir problemdir. Düzdür, bəzi növləri yaşa görə azalma göstərə bilər. Məsələn, deyək ki, antisosial tip şəxsiyyət pozuntusu var ki, bunlar daim davya, şaviyyə meyillidirlər, avtomobili bək sürürlər, cəmiyyətin yazılan, yazılmayan qanunlarına qarşı çıxırlar, yalan danışırlar, ondan borc alır, buna verir, ondan alır, yəni daim onu aldadır, bunu aldadır. Yəni, adı üstündə antisosial. Bunlar bəzən irəli yaşlarında, yəni o ahıl yaşlarında artıq o axsaqqal olmağa başlayandan sonra müəyyən qədər bir düzəlmələr ola bilir. Amma ümumilikdə bunlar həyat boyu davam edən bir şeydir. Həyat boyunca bu problem davam eləyir və necə ki, bir xasiyyət daimi qalır. Bu da belə bir şeydir. Yəni, daim, o deyirlər, məsələn, düzələr, nə bilim, evləndir, düzələr, yaşı keçsin, düzələcək. Nə bilim, hə, ənənəvi, hə, nə bilim, başqa yerə köçsə düzələr falan, adətən düzəlmirlər. Əgər dəqiq, net bu şəxsiyyət pozuntusudursa, əksər hallarda düzəlmir. Bəzən uzun müddətli, xüsusən dinamik yönümlü terapiyalardan müəyyən şeyləri bəlkə də dəyişmək olur, amma ümumi mənada çox təəssüfkən xüsusi müdaxilələr etmək olmur. Bəli. Yəni elə ikinci, üçüncü suallarımda da əslində bunlar var idi ki, diaqnostikasını apardıq, məsələn. Dediniz ki, bu insanda şəxsiyyət pozuntusu var. Buna necə müdaxilə edək? Məsələn, müalicəsi, konkret bir müalicə vaxtı varmı, müddəti varmı və bir də mütləq psixiatrla, psixoloq bərabər çalışmalıdırmı? Təbii, təbii. Yəni sualınızı elə sonundan başlayıb əvvələ doğru gəlməyə çalışın. Bəli, mütləq qarşılıqlı bir şəraitdə olmalıdır müalicə prosesi və xüsusən burada indi dava dərmandan daha vacib terapiyadır, yəni psixolojik məsələ. Çünki altında yatan çoxlu dərin problemlər var və o problemlər üzə çıxarılmalıdır, həll olmalıdır və s. Diaqnostika isə, Hüseyin xan baxım, yəni bir dəfə ilə, bir görüşmə ilə heç kimə şəxsiyyət pozuntusu demək olmaz. Yəni bu ağır bir diaqnozdur, həyat boyu davam edən bir diaqnozdur. Və ona görə də bir dəfədən ən azı bir 3-4 dəfə bu adamla görüşmək lazımdır və 2-3 dəqiqəlik görüşlər yox. Ən azı bir 35-40 dəqiqə davam etməlidir. Hətta yeri gəlsə, o adamın yaxınları ilə atası, anası, həyat yoldaşından da məlumatlar almaq lazımdır. Çünki bu adamlar özlərində günah görmədiyi üçün bəzən onların dediyi şeylər mütəxəssis olaraq bizi çaşdıra bilər. Amma ətrafından məlumat alanda hə, görürük ki, doğrudan da tamam fərqli nüanslar var, tamam fərqli şeylər var. Və diaqnoz qoyulur və müalicə məsələsi gedişata görə dəyişir. Xüsusi bir müalicəsi yoxdur, xüsusi bir dərmanı yoxdur. Deyək ki, bu adam misal üçün borderline-dır, sərhədi tip şəxsiyyət pozuntusudur. Əhval ruhiyyəsi gah depressiyadadır, gah qalxır,
kiməsə bağlanır, bir şeyə başlayır dibinə qədər getməyə və s. əsəbidir. Yəni biz onun əsəbini düzəldə bilərik, əhval ruhiyyəsini düzəldə bilərik. Qorxusu, həyəcanı varsa, yəni simptomatik müalicə. Simptomatik nə deməkdir? Yəni simptomunu götürə bilirik, amma o təməl şeylərini həll edən bir dərman yoxdur. Paralel ona görə də psixoterapiya çox vacibdir. Yəni təkcə dərman arxayın olmamız, deyək ki, yuxusuzluq var, yuxusunu düzəldə bilərik və s. Amma o təməl problemləri həll edəcək xüsusi bir mütləq. Amma tam da keçmir. Yəni tam da Yəni bir psixoloqun praktikasındakı bəlkə də ən çətin, bir psixoterapevtin praktikasındakı ən çətin pasiyent qrupudur. Yəni terapiya olaraq işlənməsi, eləcə də elə dərman olaraq da işlənməsi. Yəni ən çətin qruplardan biridir. Dolayısıyla nə xəstə kimi xəstədir, nə də sağlam kimi sağlamdır. Ona görə də çox çətin olur. Yəni özləri də əziyyət çəkirlər bu adamların, yaxınları da, doğmaları da əziyyət çəkirlər belə. Orxan müəllim, bəs mənə çox maraqlıdır. Siz bir neçəsinin adını çəkdiniz, amma mən istəyərdim ki, bir siyahı kimi, məsələn, hər üç kateqoriyada müəyyən adlar çəkəsiniz və ən çox bu son vaxtlar məşhur olanları da bir bizə bildirəsiniz. Mən çalışacağam, indi bilmem vaxtımız nə qədər qalır, yəni çalışacağam, hamısı haqqında çox bir neçə cümlə deyim. Yəni bayaq dediyim o A qrupdan, ora üç dənəsi daxildir, paranoid, şizoid və şizoid tipal. Paranoid adı üstündə, yəni şübhəlidirlər bu adamlar, daim şübhələnirlər, daim onlara qarşı pis nəsə olacağından ehtiyat edirlər, fikirləşirlər ki, onlara qarşı tələ quracaqlar, pislik olunacaq, nəsə bir məlumat verəcək mənə qarşı. Ona görə heç kimə sir vermirlər və s. daim şübhəcidirlər. Və hətta həyat yoldaşları ilə, partnyorlarının sadiqliyi ilə bağlı şübhələr olur, daim xəyanətə uğrayacağı qorxusu ilə yaşayır, daim evin hər yerinə kameralar doldurur, izləmə proqramları və s. və s. Bu paranoiddir. Sonra var şizoid. Şizoidlər isə qapalı tiplərdir. Yəni onlar dostları çox az olur. Adətən insan kollektiv olan yerlərdə işləmək istəmirlər. Kitabı tək oxuyacaq, yəni çəkilər bir kənarda oxuyar. Tək işləri sevərlər, gecə işlərini çox sevirlər. Yəni elə ixtisaslar seçirlər ki, orada kollektiv olmasın, tək olsun. Məsələn, girsin bir emalatxanaya işləsin axşam üçün və bu onları narahat eləmir. Yəni, deyək ki, bir sosial fobik insan kimi, utancaq insan kimi deyil. Yəni, utancaq insan düzəlmək istəyir. Amma bu çox düzəlmək istəməz. O həyatından məmnundur. Ümumiyyətlə, şəxsi dostların hamısı həyatından məmnundurlar. Yəni, buna bir problem kimi baxmırlar. Sonra var orada şizotipal. Şizotipallar isə biraz qeyri-adidirlər. Nədir qeyri-adi? İnanclarla yaşayırlar. Bu elə dəbd olan dediniz, məsələn, bu son vaxtda dəbd olan bu enerji, karma, nə bilim, evrən məsələləri, yəni bu adamların həyatı bunun üzərində qurulub. Ulduz falına, nə bilim, falçıya, ekstrasensiyə inanırlar, özlərinin üstün bir gücü olduğuna inanırlar ki, fikirləşirlər ki, mənim ürəyimə damırsa bu mütləq olacaq, mən yuxuda gördümsə bu mütləq çıxacaq. Yəni bu adamlar çox meyillidirlər bu tip şeylərə, yəni o metafizik şeylərə, spiritualizmə çox meyillidirlər bu adam. Və xəstədir mi? Yox, xəstə deyil. Amma əziyyət çəkir. Yəni, adam bəzən bütün pulunu bir falçıya verə bilər, bütün pulunu bir ekstrasensiyə verə bilər, doğrudan ona cadı olduğuna inana bilir və s. Amma bayaq dediyimi bir də təkrarlayam ki, yəni, deyək ki, bu cəmiyyət üçün ekstrasens, faal, cadı, yəni qəbul olunmuş bir şeydir. Məsələn, mən bir dəfə Instagram hesabımda bir sorğu edim ki, heç falçıya getmişsin mi? Yəni, 2000-dən çox adam iştirak edir və 70% deyir ki, bəli, mən getmişim. İnanmasa da getmir. Yəni, hamısının şizotipaldır mı? Yox, təbii ki. Amma bəzi adamı var ki, bütün həyatlarını bununla qurur, iş adamıdır, o falçıdan dəstək almasa öz işini qurmur və s. Bu A qrupuna. B qrupuna isə 4 problem daxildir. Bura birinci daxildir, antisosial. Antisosial, bayaq danışdım, amma yenə də qısaca deyim ki, bu adamlar cinayətə meyillidirlər, kriminal həyat tərzinə meyillidirlər, çox yalan danışırlar, saxta sənəd istifadəsi, tez-tez nömrə dəyişərlər, bir söz obisinə uyğun gəlmir. Deyək ki, o həbsi üçün zəmin hazırlayan yerlərdə dəfələrin olur. Məsələn, bilir ki, bura getsə bu tutulacaq, bu hərəkət eləsə həbsi olunacaq. Yenə də avtomobili çox fərqli sürərlər, qaydaları çox pozurlar və s. Yəni, və cinayət eləyənlərin böyük bir əksəriyyəti antisosial tiplərdir. Yəni, xüsusən residivist cinayətkarların böyük əksəriyyəti antisosialdır. Bir də var, ona oxşayan borderline var. Borderline isə uclarda yaşayır bu adamlar. Xüsusən insani münasibətlərdə ya çox bağlanırlar, ya da qopub kəsib atır. Yəni ortanı tuta bilmir bu adamlar. Və əhval-ruhiyyələr də belədir. Ya çox yaxşı olur, ya da çox diblərdə olurlar.
özlərinə zərər vermə davranışları var. Tez-tez özünə zərər verə bilir, qolunu kəsə bilirlər. Hansı ki, tez-tez o cızıqları falan biz görə bilirik pasiyentlərimizdə ki, özlərini xüsusən yeni yetmək dövründən başlayan bir hərəkətlərdir. Bir problem olan kimi, bir boşluğa düşən kimi həmən özlərinə zərər verməklə bu problemi həll etməyə çalışırlar. Hətta şeydirlər, qan görəndə sakitləşirəm, nə bilim, özümü rahat hiss eləyirəm qan görəndə və s. Bunlar borderline-lardır, sərhədidir. Və orada histrionik və narsistik tiplər var ki, bu narsistik tipi, narsistik son vaxtda çox məşhurdur və hamıya şey deyirlər, yəni çox qəribədir ki, hamıya narsist deyirlər. Özə kişilərə deyirlər çox vaxt. Hamı yoldaşı deyir, kimi soruşsun, deyir, yoldaşım narsist, yoldaşım narsist. Özündə günah görmürsən, narsist. Narsist nədir? Öz haqqında çox yüksək fikirdədir. Şəkir ki, olduğu ortamın ən ağıllısı budur. Problemi həll etməyin ən yaxşı yolunu bu bilir. Mən səhv edə bilmərəm, mənlə barışmalıdırlar. Mən elə bil adamlarla oturub durmamalıyam. Mənim ətrafım həmsə yüksək təbəqə insanlar olmalıdır. Özünü yaraşdırmır bu şeylərə və s. Və burada bir də var B qrupunda histrionik tip. Histrioniklər isə diqqət mərkəzində olmaq istəyirlər. İnsanlar isterik tip kimi də belə biraz. Sanki. Amma daha çox diqqət mərkəzində olmaq istəyirlər. Məsələn, düşdüyü ortamda istəyirlər ki, hamı ondan maraqlansın. İnsanları özlərini sevdirmək üçün çox fədakarlıq edirlər, çox yaxşılıq edirlər. Bütün enerjisini verir. Elə ki, istəyirlər ki, ona bağlandı. Və salam, əvvəlki o soyuqluq başlayır, dəyişir, adiləşir onun üçün və amma narahat olurlar. Yəni, diqqət mərkəzində olmayanda narahat olurlar. Hətta diqqət çəkmək üçün, düzün bu daha çox qadınlar da olur, vulqar ifadələr işlədə bilərlər, açıq-saçıq geyinə bilərlər, nə bilim, xüsusi o bir qadını cəlb etmək üçün istifadə edə biləcək, ağınıza gələcək digər şeylərdən istifadə edə bilər ki, diqqətini çəkin bunun. Yəni, bu diqqət çəkmək və çünki çəkə bilməyən də çox narahat olur, adamın özünə yer tapa bilər. Ağlama və s. də ora aid. Ola bilər, bu da ola bilər, yəni bu da bir variantdır, özünü acındırma, yazığı gəlmə və çox həddən çox yaxşılıq edirlər, bəzən o qədər çox yaxşılıq edirlər ki, qəribə gəlir, səmimi gəlmir insanlara. Çünki onu əldə etmək üçün bunu eləyə bilərlər. Və yəni, nəhayət C qrupu ki, ora obsesiv-kompulsiv şəxsiyyət bozuntusu, çəkincən və asılı tiplər daxildir ki, yəni burada qarışdırılmalı məqam obsesiv-kompulsiv pozuntu başqadır, obsesiv-kompulsiv şəxsiyyət pozuntusu başqadır. Obsesiv-kompulsiv pozuntu da bu klasik şeydir, iyrənmə, əlləri çox yumar, qapını çox yoxlayanlar, qazı çox yoxlayanlar, deyək ki, dini istəmədiyi düşüncələr gələ bilər. Allaha qarşı, Qurana qarşı pis fikirlər gələ bilər, zərər vermə fikirləri, birdən uşağımı öldürərəm, birdən bıçaqla işləmir ki, birdən istəmir, birdən zərər verərəm, birdən özümə intihar eləyərəm, amma istəmir bu tip düşüncələr, amma obsesiv kompulsiv şəxsiyyət bozuntusu daha çox, yəni bundan biraz fərqlidir. Bunlar ifrat dəqiqlik sevirlər. Cəmiyyətin bir növ qanun və əxlaq keşikçiləridir. Yəni, hamıya nəzarət eləyəcəklər, bir qızla oğlan əllə tutub gəlsin, deyinəcək, bizim vaxtımıza belə şey yox idi, ayıbdır, nə bilim, hamı vaxtında evdə olmalıdır. Sosial qınağı da. Bəli, sosial qınağı və bunu ifrat dərzdə hamını bezdirir, məsələn, otağın işığı yanmasın, qənaət eləyin, heç nəyə atmazlar, hər şeyi saxlayırlar. Çox belə qaydalara, qanunlara ifrat əməlir və bu çox bezdirici bir şəkildə. Ailə üzvlərini xüsusən çox yorurlar. Məsələn, deyək ki, 2 saat 8-də axşam yeməyi yeməlidir. Vay günlərcə kimsə 5 dəqiqə geçsin, bunu artıq hörmətsizlik kimi görəcək, ailə düzəninin pozulması kimi görəcək. Yəni, çox bezdirici insanlar olurlar. Və burada digər ikisi qaldı ki, çəkincən və asılı. Çəkincən tip nədir? Yəni, bu adamlar daim çəkinirlər. Yəni, kompleksdir insan kimi. Yəni, kompleksdir və bu xasiyyətdir artıq, bu xarakterdir. Ortamlarda ola bilmirlər, başqasının dəstəyinə çox ehtiyac duyurlar və eyni ki, asılı tip üçün də keçərlik. Yəni, başqasının dəstəyini almadan hər hansı bir qərar verə bilmirlər, daim istəyir yanında adam olsun və s. Yəni, indi bu qısa müddət ərzində maksimum çalışdım, bir-iki cümlə. Çox gözəl sıralanma ilə gedirik. Hər kəs artıq özünü araşdırır məncə. Hə, yəni, amma dediyim kimi də, yəni, bu dediyim əlamətlər, yəni, hər kəs də ola bilər. Yəni, kimsə doğrudan şübhələnə bilər, qısqanslı, kimsə özündə bir energetik güc olduğuna inana bilər, kimsə bir qaydanı poza bilər. Yəni, o demək deyil ki, bunların hamısı şəxsiyyət pozuntusudur. Dediyim kimi, yəni,
şəxsiyyət bonusu deyilməsi üçün bu əlamətlər çox ifrat dərəcədə olmalıdır, həyat boyu davam etməlidir və özü və ətrafını bezdirmiş olması lazımdır, yormuş olması lazımdır. Tam şəxsiyyət bonusu adını bunu deyə bilər. Bir də Orxan müəllim, mən düşünürəm ki, artıq kifayət qədər biz məlumatı vermişik, amma o ifadəni də yenə istifadə etdiniz ki, yəni tamamilə şəxsiyyət pozuntusundan qurtulmaq olmur. Çünki bu bizim xarakterimizdir. Evet. Xarakterin elə bir hardasa korlanmış bir evet. formasıdır. Demək ki, o zaman biz valideynlərə müraciət eləməliyik ki, 6 yaş, 12 yaşa qədər uşaqlarınızın həm tərbiyəsi, həm o irsiyyət məsələsi yeri gələndə ətrafı elə olmalıdır ki, onun şəxsiyyət pozuntusu yaranmasın. Təbii, yəni xarakterin formalaşmasına təsir edən şeylərdir bunlar. Yəni sosial amillər var, bioloji var, psixoloji amillər var. Yəni təbii ki, bunlar diqqət etmək lazımdır. Xüsusən o valideynlər ki, hansı ki, uşaqlarında erkən yaşda davranış problemləri var. Başqasının haqqına girmə, başqasının həyatına hörmət etmə. Misal üçün bax, uşaq üçün bəli bu sıra gözləmə, başqasının haqqına girmə, özünü başqalarından üstün tutma. Bəli, yəni barışın bilməmək, problem həll etmə bacarıqları aşağıdırsa, sonra biraz daha irəli yaşlarda deyək ki, məktəbə bıçağı aparırsa, beş barmağı aparırsa, kimisə hədələyirsə ki, mənə evdən pul gətir, nə bilim, yeməyindən mənə də verməlisən tipində. İndi bölüşmək başqa, amma hədələyərək, hədə qorxu gələrək, sonra evdən qaçmalar başlayırsa, biraz daha irəli yaşlarda çox yalan danışma, evdən pul götürmə. Yəni bu tip şeylər varsa, bu uşaqların, yəni 100% deyil təbii ki, yəni bu uşaqların bu davranış pozuntularının sonradan şəxsiyyət pozuntusuna keçmə ehtimalları var. Yəni ona görə də mütləq psixorehabilitasiyalı dəstək almaları lazımdır, psixolojik dəstək almaları lazımdır ki, onları kontrolda saxlayabilsən. Gələcəkdə bu artıq o şəxsiyyət pozuntusuna keçərsə, yəni çox çətin olur idarə etmək. Həm ailə üçün də deyək ki, balaca uşaqdır, biraz müəyyən vasitələrlə əldə edə bilir, kontrol edə bilir, amma irəli yaşlardan sonra onun fiziki gücü artandan sonra onu kontrol edə bilməyəcək. Biraz inkişaf edəndən sonra, ağlı artandan sonra, o biclikləri, kələk gəlmək öyrənəndən sonra, yəni elə şeylər danışacaq ki, yəni çox peşəkarlaşırlar və o kələk gəlmək artıq, yəni, çünki sən kələk daimi kələk düşünmürsən, kələk aldanılacağını düşünmürsən, amma onun daimi beyni sən aldatmağa yönlür və elə variantlar çıxır ki, ortaya matmətdəl qalırsın. Orxan müəllim, son olaraq sizdən belə bir belə deyim, cümlələr xahiş edəcəm ki, ailəsində şəxsiyyət pozuntusu olan bir insanlar nə etsin? Yəni, ailə üzvləri nə etsinlər və onlarla necə davransınlar? Çünki bu vacibdir bizə sonda. Mənim çox hörmət etdiyim bir hocam var, hansı ki, yazılarını falan, Erol Göka, onun Keçimsizlər deyə bir kitabı var. Yəni, yola gedilməyən adamlar, yəni necə yola getmək olar. Bu artıq hər bir üçün fərqli şey eləmək lazımdır. Yəni, bunun konkret bir düsturu yoxdur. Yəni, deyək ki, məsələn, paranoidlə artıq onun başa yəni paranoyaya elə davranmaq lazımdır ki, nə onun şübhələrinə rəvac vermək olmaz. Məsələn, deyək ki, adam şübhələnir ki, sən kimləsə danışırsan həyat yolu. Yəni o həyat yoldaşı da onun acığına gedib o telefona parol qoyursa, kod qoyursa, bunun şübhələri, yəni sanki bəslənir. Amma yəni ortalıqda qoydun, istəyən də baxır, bir müddətdən sonra o aktuallığını itirir onun üçün. Nədə ki, tam təslim olmaq olmaz. Yəni çünki təslim olduqca daha çox gələcəksən. Yəni bir ortanı tutmaq lazımdır. Həmin anda, o anda onlarla mübahisə etmək, onların dediyinin əksinə getmək daha da problemi qabardır. O an üçün sakit durursan, sonradan yaxınlaşıb yenidən müzakirə etməyə. Yəni, bəzən sonradan müzakirə edəndə o emosiyalar, hisslər çox qabarmadığı vaxtlarda müzakirə edəndə bəzən anlaşmaya gələ bilirlər, bəzən ortaq bir məxrəcə gələ bilirlər. Və ona görə də fərqlidir, yəni fərqlidir. Hər növ üçün, hər forma üçün yanaşma fərqlidir. Və o daha çox əziyyət verən, o dediyim antisosiallar, məsələn antisosiallar konkret gücdən qorxurlar. Yəni siz onun qarşısında zəiflik göstərsəz, acizlik göstərsəz, məsələn o üst eləyəcək, hətta o hiss eləsək ki, belə də yəni bu adam acizdir, zəifdir, əzməyə çalışacaq. Amma yəni o başa düşməlidir ki, yəni qarşındakı insan da güclüdür, dayaqları var. Bundan nəsə eləsə mənə problem yarana bilər. Cavab verəcək. Bəli, bəli. İndi bu yad adamlar üçün, amma doğmalar daha çox əziyyət çəkir. Yəni doğmanı artıq daha yaxşı tanıyır. Zəif müsbət tərəfini bilir, bilir bunun maksimum əlaqəsi nədir, maksimum kimə nə deyə bilər və sən ona görə də doğmalar daha çox əziyyət çəkir onunla.
Orxan müəllim, düşünürəm ki, həqiqətən çox maraqlı və çox axıcı bir veriliş oldu bu günlərim. Siz də yəqin ki, təsdiqləyirsiniz ki, çox, yəni həqiqətən biz necə deyim, hər informasiyanı ala bildik, istədiyimiz hər informasiyanı sizdən ala bildik. Mən də istəyirəm tamaşaçılara son olaraq bir psixoloq olaraq, çünki artıq neçənci verilişdir ki, biz birlikdəyik və biz mütləq şəkildə bunu diskussiya şəklində edirik. Yəni həm psixoloqun fikrini alıram, həm öz təcrübəmi bölüşürəm. Əslində vermək istədiyim çox suallar var idi. İnanıram ki, bugün elə studiyada sizdən bir söz almış olaq ki, bir daha sizi dəvət edəcəyik. Çox, çox gözəl oldu həqiqətən veriliş. Və mənim də valideynlərə tövsiyəm odur ki, həqiqətən də aşağı yaşlarda, lap balaca yaşlarda, 6 yaşa qədər övladımızda hər hansı bir narahatlıq görürüksə və yaxud da psixoloji, ya nevroloji, ya psixiatrik bir narahatlıq görürüksə, bunu özümüzə etiraf etməkdən qorxmayaq. Birinci, özümüzü yəni qorumalıyıq bu xəstəliklərdən, bu problemlərdən, bu pozuntulardan ki, yəni biz əgər ona düzgün reaksiya verməsək, övladımızda bunu gördüyümüz halda üzərindən keçsək, gələn il düzələr, o bir il düzələr, o bir il düzələr desək, əlbəttə ki, övladımızı ciddi şəxsiyyət pozuntusuna düçar edəcək və ondan sonra artıq onunla mübarizə aparmaq çox çətin olur və övlad da elə bir nemətdir ki, nə onu kəsib ata bilmirik, nə də o cür şəxsiyyət pozuntusu olan insanla da yaşaya bilmirik. Nəticə itibarilə özümüz xəstələnirik və özümüz artıq psixiatra və yaxud da nevropatoloqa və yaxud da psixoloqa müraciət edirik. Düşünürəm ki, birinci ailə dəyərləri, övladımıza verilən diqqət, sevgi, həmçinin də əgər hər hansı bir psixiatrik problem varsa, psixiatra getməkdən qorxmayın, bu addan qorxmayın. Psixiatr olmasa, bizim də işimizin nəticəsi olmur. Mən bunu hər verilişdə deyirəm, bu verilişdə də elə dəyərli qonağımız, həkim psixiatr Orxan Fərəcinin qarşısında da deyirəm ki, inanıram ki, o da bizi təsdiqləyər, psixoloqlarla psixiatrlar dostdurlar. Yəni, bunu qəbul eləməyinizi istəyirik. Təşəkkür edirəm Orxan bəy. Mən təşəkkür edirəm, çox sağ olun. Təşəkkürlər, sağ olun. Gələn görüşlərə qədər.